Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Yolunuz Tolstoy küçəsindən düşəndə qədim arxitekturalı bina yəqin ki, diqqətinizi çəkməmiş deyil. Bura Namiq Axundov adına bir nömrəli tam orta məktəbdir. Bina 19-cu əsrdə inşa edilib. İlk olaraq binada 2-ci özəl Başı Qızlar Gimnaziyası yerləşib. Bir müddət sonra hərbi gimnaziya, sonra Zaqafqaziya hərbi hazırlıq məktəbi olub. Daha sonra hərbi hospital. Ötən əsrin 50-ci illərindən bu günə kimi isə orta məktəb kimi fəaliyyət göstərir. Məktəbə adı verilən Böyük Vətən müharibəsində həlak olan zabit Namiq Axundov bu məktəbin məzunu olub. Nəzəri fizikanın bir çox sahələrinə fundamental elmi töhfələr verən fizik Lev Landau, Azərbaycan kinematografiyasının bir cənub şəhərində Babək kimi ölməz ekran əsərləri bəxş edən xalq artisti Eldar Quliyev də bir nömrəli məktəbin yetirmələridir. Bir nömrəli məktəbin şagirdləri yerli və beynəlxalq əhəmiyyətli müsabiqələr, olimpiadalar, idman yarışlarında da birincilərdən olmağı hədəf seçənlərdəndir. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbi də təqdim edəcəyik. Asanı dinləyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim məktəbim layihəsi.